Salam, Bakı şəhəri, Sabunçu rayonu, 155 nömrəli tam orta məktəbin ibtidai sinif müəllimi Məmmədova Vəfa. Bugünkü mövzuya başlamazdan əvvəl gəlin bir məsələnin həllini nəzərdən keçirək. Mağazada rəngli kağızlar kiçik bağlamalarda olmaqla üst-üstə 12 cərgədə yığılmışdır. Hər cərgədə 18 bağlama rəngli kağız var. Mağazada cəmi neçə bağlama kağız var? Məsələnin şərtindən belə aydın olur ki, bağlamaların cəmini tapmaq üçün 12×18 hasilini yerinə yetirmək lazımdır. Bəs bu misalı necə həll edək? Bugünkü dərsimizin mövzusu da məhz elə 2 rəqəmli ədədin 2 rəqəmli ədədə vurulmasıdır. Elə isə gəlin, əvvəlcə 12×18 hasilini düzbucaqlı model üzərində hesablayaq. 12 sətir və 18 sütunda yerləşən kvadratlardan ibarət şəbəkə çəkək. Şəbəkədəki kvadratların ümumi sayı 12×18-dir. Gördüyünüz hasillər rənglərinə görə kvadratların sayını göstərir. Qırmızı kvadratların sayı 10×10 bərabərdir 100. Yaşıl kvadratların sayı 10×8 bərabərdir 80. Mavi kvadratların sayı 2×10 bərabərdir 20. Sarı kvadratların sayı 2×8 bərabərdir 16. Kvadratların ümumi sayı 100, üstəgəl 80, üstəgəl 20, üstəgəl 16 bərabərdir 216 olacaqdır. Deməli, 12×18 bərabərdir 10×10, üstəgəl 2×10, üstəgəl 8×10, üstəgəl 2×8 bərabərdir 100, üstəgəl 20, üstəgəl 80, üstəgəl 16 bərabərdir 216 olacaqdır. 12×18 hasilini aşağıdakı kimi də tapa bilərik. 12×18 bərabərdir 12×10 üstəgəl 8 bərabərdir 12×10 üstəgəl 12×8 bərabərdir 120 üstəgəl 96 bərabərdir 216. Bəs bu hasili daha rahat və əlverişli üsulla necə yerinə yetirmək olar? Bunun üçün yazılı hesablamadan, yəni sütun şəklində hesablamadan istifadə etmək əlverişli hesab olunur. Elə isə gəlin, 12×18 hasilini sütun şəklində yazaraq hesablayaq. Əvvəlcə 12-ni ikinci buruğun təkliklərinə, yəni 8-ə vurub, birinci natamam hasili alırıq. 12×8 bərabərdir 96. Daha sonra isə 12-ni ikinci buruğun bir onluğuna, yəni 10-a vurub, ikinci natamam hasili alırıq. 12×10 bərabərdir 120. Alınan natamam hasillər toplanır. 96 üstəgəl 120 bərabərdir 216. Burada bir məqamı vurğulamaq istərdik ki, onluqlara vurma zamanı alınan natamam hasilin təkliklər mərtəbəsində həmişə 0 olur və bu 0 cəmə heç bir təsir göstərmir. Bu səbəbdən də ikinci natamam hasilin təklik mərtəbəsi boş buraxılır. Bir sözlə, onluqlara vurma zamanı yaranan hasili onluq mərtəbəsinin altından başlayaraq yazmaq lazımdır. Gəlin başqa bir məsələyə baxaq. Düzbucaqlının eni 23 cm, uzunluğu 45 cm-dir. Düzbucaqlının sahəsini hesablayın. Bildiyiniz kimi, düzbucaqlının sahəsini tapmaq üçün onun enini uzunluğuna vurmaq lazımdır. Baxdığımız məsələdə bu hasil 23×45 olacaqdır. Elə isə gəlin, bu hasili sütun şəklində yazmaqla hesablayaq. Əvvəlcə 23 ədədini 5 təkliyə vururuq. Nəticədə 115 natamam hasili alırıq. Daha sonra 23-ü 4 onluğa vurub ikinci natamam hasili alırıq.
Bu zaman onu onluq mərtəbəsinin altından başlayaraq yazmağı unutmayın. Sonda isə alınan natamam hasilləri toplayıb nəticəni alırıq. Beləliklə, bugünkü dərsimizdə biz iki rəqəmli ədədin iki rəqəmli ədədə vurulmasının sütun şəklində yazmaqla həlli qaydası ilə tanış olduq. Gələn dərslərdə görüşənə qədər.